Salam, Real TV'de tarixi Yaqub Mahmudov danışır. Yaqub müəllim, Sovet dövründə çox mürəkkəb bir sistem var idi. Yəni, daha çox tarixçilər üst tuturdular ənənəvi partiya mövzularına öz elmi işlərində. Amma sizin əsərlərinizdə ilk dəfə olaraq Ağqoyunlu dövlətinin xarici diplomatik əlaqələrini biz görürük. Ümumiyyətlə, biz elə xronoloji ardıcıllıqla da gəlib o dövrə çatırıq ki, Qaraqoyunlu, Ağqoyunlu və Səfəvi dövlətinin varislik məsələsi təqdim etmək zərurəti yaranır. Başlayaq Qaraqoyunlulardan və ümumiyyətlə Qaraqoyunlu və Ağqoyunlu dövlətlərinin Azərbaycan dövlətçilik tarixindəki əhəmiyyətindən. Mənim elmi rəhbərim çox məşhur alimidir, Şahmalev Ətən Mürsəloğlu, məşhur bir tarixçi idi və o mənə mövzu vermişdi Ağqoyunlu dövlətinin diplomatik əlaqələri. Və bu mövzunun üstündə çox mübahisələr getdi ki, Ağqoyunlu dövləti hara, diplomatik əlaqə hara, Avropa hara. Amma o çox dərin bilikli bir alim idi və bu disertasiyanı mən yazdım. Yazdım, disertasiyanın müdafiəsindən 2 gün qabaq məni dəvətlədi Makavelski. O bizim elmi şuranı üzvüdür, çox məşhur alimdir, filosof. O bir zərf verdi mənə xeyli sual cavabdan sonra, gətirib elmi şuraya verdim, namizədliyi müdafiə edirəm. Bir də məlum oldu ki, kişi təklif verir ki, mənə birbaşa elmlər doktoru versinlər bu işə görə. Yəni, Azərbaycan dövləti olaraq Ağqoyunlu dövləti təqdim olunur, bunun beynəlxalq əlaqələri araşdırılır. Sən demə, Azərbaycan dövləti olan Ağqoyunlu dövlətinin sarayında xarici ölkələrin səfirlikləri var, Avropa diplomatları daimi Venesiya Respublikasının burada səfirliyi var. Yəni, bu cür məsələlər ortalığı. Mənə yetkiliklə qərarını doktorluq verdilər və 2 gündən sonra da dedilər, yox, bu doktor olmaz, hələ bu uşaqdır, bunu ancaq namizədliyini təsdiq edir. Və bununla da mənim bu dövlətlərin tarixinə, bu varislik məsələsində diqqətim artdı. Zaman keçdi üstündən, çətinliklərim oldu. Moskva Dövlət Universitetinin Elmi Şurasında həmən bu mövzunu səfəvilərlə bağlayaraq mən müdafiə elədim təzədən doktorluğa. Burada mümkün olmadı, Moskvada nail oldum. Söhbət nədən gedir? Söhbət ondan gedir ki, əgər sülalələrin arasında varislik varsa, dövlətçilik mədəniyyətində varislik varsa, təkamül varsa, deməli bu xalq burada yaşayır, onun vətənidir, o dünya mədəniyyətində rol oynayıb. İndi baxın, ilk dəfədir, indi siz axtarsanız, Sara Xatun haqqında ilk məqaləri mən yazmışam. Bütün şərqdə məşhur diplomatik. Bir cümlə Petruşevski, İlya Pavloviç Petruşevski işlətmişdi ki, bu diplomat qadın olaraq Avropada da tanınırdı və s. Amma onun bütün fəaliyyətini araşdıran məqaləri ilk dəfə yazdım və məlum oldu ki, Ağqoyunlar, Qaraqoyunlar Səfəvilərlə düşmən deyil, eyni kökdəndirlər, bunlar türk elatlarıdır və Ağqoyunlu Uzun Həsənin məşhur dövlət xadiminin nəvəsidir Şah İsmail Xətai. Yəni burada dövlətçilikdə varislik var. Yəni Qaraqoyunlu, Ağqoyunlu dövlətləri, ondan sonra Səfəvilər dövləti, Nadir Şah Əfşar gəldi 15-18-ci əsrlər. Bu bütün, demək olar ki, yaxın Orta Şərqin idarəçiliyi bizim bu sülalələrin əlində olub. Ərəb xilafətinin süqutundan sonra 1925-ci ilə qədər, Pəhləvilər hakimiyyətə gəlinə qədər bütün bu əraziləri Türk, Türk-Mongol və Azərbaycan sülalələri idarə edib. Xüsusilə Qaraqoyunlu, Ağqoyunlu, Səfəvi, Nadir Şah Əfşarın imperiyası. Bu mənim dövlətçilik tariximdir. Yəni siz ona görə mən sizə təşəkkür edirəm. Bu varislik prinsipi olmadan, bunlar bu ümumi kontekstdə araşdırılmadan, onda bizim tariximiz yoxdur. İndi baxın, siz məsələn məsələni qoydunuz. Bizim qəhrəmanlıq eposumuz. Allah min rəhmətləsin, Heydər Əliyev onun 1300-lüyünü keçirdi. Niyə keçirdi? Ona görə keçirdi ki, mənim xalqımın qəhrəmanlıq dastanı olanda, dünya xalq ədəbiyyatının bu cür şedevr Azərbaycanda yaranında, biz xalq olanda bizim qonşumuz, bugün bizim işğalçı ərazimizi işğalayıb 30 il əldə saxlayan ermənilərin burada izi tozu yox idi. Amma bizim xalq ədəbiyyatımızın tacı vardı, bizim xalq qəhrəmanlıq dastanımız vardı. İndi o, siz dediyiniz məsələyə gəlirəm. O xalq qəhrəmanlıq dastanında nə deyilir? Həzrəti Peyğəmbərin zamanına yaxın, Peyğəmbər Salavatullahın zamanına yaxın Bayat elindən bir ər qovdu. Deməli, 7-ci əsrdən əvvəl Bayat Dədə Qorqud, Bayat elindən ondan qabaq qopur. Və haradadır? Biz əvvəlki görüşlərdə də demişik, Dədə Qorqudun qəbri Dərbənddədir, yeri də məlumdur. Qayada, biz onun dəfələrlə gedib araşdırmışıq. Bayat qapısı Dərbənd qalasından bura açılan qapıdır.
Füzuli Bayat elindəndir. Aşıq Ələsgər Bayat elindəndir. O köşkdə duran Dədə Qorqud Bayat elindəndir. Bayat kəndi var Dərbənddə. Bayat bulağı var, Bayat məscidi var. Yəni bu bizim Azərbaycan xalqının tarixinin silinmə səhifələridir. Amma tarixi necə təqdim olunmuşdu? Güya bizim xalqımızın formalaşması Səlcuqların gəlişi ilə bağlıdır, 11-ci əsr. Düşmənlərə nə lazımdır? Zor bağlayan kimlərinə nə lazımdır? Ki siz 11-ci əsrdən qabaq burada yox idiniz. Amma bizim Oğuz dövlətimiz həmən Ağqoyunlu, Qaraqoyunlu tayfaları bizim ta Kərkük ellərinə qədər gedib çıxmışdılar. Bütün Azərbaycan torpaqları, Şərqi Anadolu burada mədəniyyət yaradılmışdı. Və bu mədəniyyətin yaradılmasında burada yeridilən siyasətin mühüm rolu vardı. Kəmran müəllim, Uzun Həsən kimi böyük dövlət xadimi, sərkərdə dünya tarixində nadirdir belə şəxsiyyətlər. Bu, Azərbaycan tarixinin çox nadir simasıdır. Bu, böyük imperiya yaradırdı. Bunun dünya görüşünü tayfa başçısı kimi verirdilər Petruşev Mustafanlı. Amma Uzun Həsən gördü ki, dünyada dəyişlər gedir. Odlu silahlar artıq ixtirasına başlanılıbdır. Osmanlı İmperiyasında bu işlə gedir, Avropada bu işlə gedir. O, öz ölkəsində artilleriya sənətini inkişaf etdirmək istəyirdi. Avropa ilə danışıqlara girmişdi. Oradan odlu silahlar almaq yox, odlu silahları top tökən ustalar çağırmışdı Azərbaycana. Bu siyasəti o həyata keçirmək istədi, baş tutmadı. O, tayfalardan yığılan ordunun əleyhinə idi. Orduya məvacib verərək, muzlu məvaciblə daimi ordu yaratmaq istəyirdi Uzun Həsən. Uzun Həsən elə bir dövlət adamı idi ki, onun şəxsi kitabxanasında 60-a qədər alim işləyirdi. Məşhur filosof Cəlaləddin Məhəmməd Dəvvani onun kitabxanasında işləyirdi, onun sıx əlaqə saxladığı alimlərdən biri idi. Əbu Bəkir Tehrani onun tapşırığı ilə Oğuznama yazmışdı və bu Uzun Həsənin tarixini aparıb Ağqoyunluların, Qaraqoyunluların tarixini Oğuz xalqına bağlayıb çatdırırdı və özü də Yahud ədəbiyyatına, Yunan ədəbiyyatına, bütün dünya dillərini istifadə eləyərək bu məşhur tarixçi Uzun Həsənin tapşırını Oğuznaməni yazmışdı. Nədir Oğuznaməni Azərbaycan xalqının tarixi üçün? Yəni, budur bizim tariximiz. Qiymət ondan ibarətdir ki, orada sübut eləyirdi ki, Oğuz Xaqan Göycə gölünün ətrafında dəfn olunur. Yəni, araşdıra-araşdıra gətirir oraya. Bayandur Xaqanın oylağıdır Qarabağ yaylaqları. Böyük qurultaylar burada çağırıb və orada da dəfn olunub. Yəni, Azərbaycan Türk dünyasının, Oğuz dünyasının mərkəzidir və xilafətin süqutu ərəfəsində, xilafət buranı işğal eləyəndə artıq burada Oğuz dövləti vardır Azərbaycan ərazisində. Bax, budur real tarix və budur Azərbaycan hökmdarı Uzun Həsən. Uzun Həsən, deməli, bu yayıldığı ərazilər, Ağqoyunlu, Qaraqoyunlu tayfaları, bunlar eyni elatdır. Qoş totemi. Bəs niyə ağ və qara? Yalnız qoşa görə ayırırdılar. Əvvəla bunlar eyni tayfadır. Bunların kök etibarilə tamamilə qohum eyni tayfadır. Qohumdular. Çox geniş ərazilər üstündə, otlaqlar üstündə, torpaqlar üstündə araya düşən nifaq bunları bir-birindən toquşdururdu. Və bayraq olaraq ağ qoşun rəmzini ağ qoyunlar götürmüşdü, qara qoşun rəmzini də qara qoyunlar götürmüşdü. Amma sizin də araşdırsanız, harada ağ qoyunlar varsa onun yanında qara qoyunlardır. Harada qara qoyunlar varsa onun yanında. Bunlar heç zaman bir-birindən ayrılmayıblar. Və Qıfçaq türkləri də Oğuz türklərindən ayrılmayıblar. Buyurun, Azərbaycan ərazisini sən araşdırarında görürsən ki, Qıfçaq Xaqan, gedib Naxşıvanda tapırsan Qıfçaq Xaqanından izlər tapırsan Naxşıvanda, Azərbaycanın hər yerinə. Yəni bu, türk elatları olaraq həmişə bir-birinin yanında. Amma ən bizim tariximizdə arzu olunmayan hallar oldu ki, bunlara bir şey kənardan vuruşdurublar bir-biri ilə. Kənardan, məsələn, Qıfçaq türklərini qaldırıblar Oğuz türklərinə qarşı. Qıfçaq türklərinin xristiyanlaşdırıb bir hissəsini qoyublar Oğuz türklərinə qarşı. Və bu qaynar həyatın, bu qarşı durmanın da qaynar yerlərindən biri də Azərbaycan ərazisi olub. Yəni, Azərbaycan ərazisi, bax, bizim deyildiyən o qədim Azərbaycan Albaniya dövlətinin ərazisində böyük bir hissə Oğuz türkləri tanrıçılıq yayıldı və o bir hissə isə Qıfçaq türkləri xristiyanlığı qəbul edən. Yəni, bu tarix real tarixdir, Azərbaycan xalqının şərəf tarixidir və Ağqoyunlu, Qaraqoyunlar isə Səfəvi tarixindən əvvəl bizim dövlətçilik mədəniyyətimizdə çox mühüm rol oynayıblar. Yəni, bu varislik çox mühüm məsələdir. Yaqub əm, və Ağqoyunlular, belə deyək, hakimiyyət növbələşməsini ötürürlər Səfəvilərə. Bəli. Amma Ağqoyunlularla Səfəvilər arasında da bir nifaq var idi, yəni müəyyən qədər. Nəzər alaq ki, Şah İsmayıl da əslində elə Uzun Həsənin nəvəsi idi. Bəli.
Bax, o barədə istəyirdik bilək. Hətta gəlirlər, o ağacdan ayaqları da, torpağa dəymir, asılmış vəziyyətdə. Bax, and içirlər ki, burada yox. Bəli, bax, o ağ qoyunlu sərkərdələri gəlir, soruşur. Nə üçün o nifaq vardı bunların arasında? Elə məsələlər var ki, biz Uzun Həsəndən danışdıq. Bu nifaq kənardan salınan nifaqdır. O dini məzhəb məsələdir. Biz Səfəvilərin Azərbaycan mərkəzləşmiş dövlətinin yaranmasında dini amilin rolundan söhbət eləyəcəyik. Amma məsələ budur ki, bu dini ayrılığın düşməsini, gələcəyini Uzun Həsən kimi böyük hökmdar görürdü. Uzun Həsən elə belə hökmdar deyil. Bunu görürdü ki, ona görə Quranı Azərbaycan dilinə tərcümə etdirmişdi, Azərbaycan türkçəsinə Uzun Həsən. Çox böyük dövlət adamı idi. O deyirdi ki, millət, xalq dini əlamətə görə parçalanmamalıdır. Və Uzun Həsən görürdü ki, bu sufilik getdikcə, dərinləşdikcə siyasiləşməyə, hakimiyyətə doğru gedir. Və ona görə də Uzun Həsən bundan çox narahat oldu. Narahat oldu, bacısı Xədicə bəyimi Şeyx Cüneydə verdi. Yəni, sülalə qohumluğu yaradı. Şeyx Heydərin atası. Şeyx Heydərin atası. Ona bacısı Xədicə bəyimi verdi ki, yəni dini ayrılıq düşməsin. Səfəvilər bu yoldan Səfəvi şeyxlərini çəkindirsinlər. Vahid gələcək Azərbaycan dövlətində içəridə dini nifaq düşməsin. Və qızını, Aləmşah bəyimi verdi Şeyx Heydərə. Və ondan da Şah İsmail doğuldu. Və sülalə qohumluğu xətti ilə Yunan sarayının, Trabzon sarayının qohumu idi. Uzun Həsən o sarayla qohumluq əlaqəsi vardı. Və beləliklə, Şah İsmail Xətai, Səfəvilər dövləti, sülalə baxımından da, dövlət baxımından da Ağqoyunlu dövlətin varisidir. Yəni, Uzun Həsən sonra biz görəcəyik ki, onun edə bilmədiklərini Şah İsmail həyata keçirməyə çalışdı və çoxunu da həyata keçirdi. Uzun Həsən mərkəzləşmiş dövlət yaratmaq istədi, orduda islahat aparmaq istədi, odlu silahlar istehsalına başlamaq istədi. Bunları eləyə bilmədi. Eləyə bilmədi çünki qüdrətli Osmanlı İmperiyası vardı və Osmanlı İmperiyasının dünya dövləti yaratmağa çalışırdı və Uzun Həsən bunu eləyə bilmədi. Və eləyə bilmədi ona görə ki, bizim tariximizin ən ağır dövrü başlayır növbəti. Atilladan sonra siz bilirsiniz, xaç yürüşləri başladı Avropa türkçülüyə qarşı. Səlib yürüşündə türk dünyasına ağır zərbə vuruldu. Bundan sonra ikinci bir addım başladı. Oğuz türklərini, qıpçaq türklərini bir-birinə qarşı qaldırdılar. İndi o tarixin o dövrü gəlib çatdı ki, qüdrətli Osmanlı İmperiyasını Avropa məğlub eləməkdən ötürü, Osmanlı İmperiyası gedib Avropanın şəhərlər girmişdi. Viyana meşələrinə gedib çatmışdı, Avstriya. Yəni, Almaniya, Böyük Almaniya, Habsburg İmperiyasının süqutu artıq göz önündə idi. Belə bir vəziyyətdə artıq Avropa tarixində, Qərb tarixində bizə qarşı, türk dünyasına qarşı üçüncü ən böyük deməli xətt başlandı, siyasi xətt. Onun mənası oydu ki, Osmanlı İmperiyasının arxasındakı türk dövlətlərini ona qarşı qaldırmaq. Birinci başladılar Əmir Teymurdan. Əmir Teymurdan başladılar, İldirim Bayezid artıq Avropanı götürəcəkdi. Balkan yarımadasında Osmanlı yürüşləri davam edirdi. Və İldirim Bayezid-i Anqara vuruşmasında 1402-də Əmir Teymur məğlub eləyəndən sonra Avropanın işğalı məsələsini bir yarım əsrə qədər gecikdi. Yəni, bundan sonra Uzun Həsənə bel bağladılar və Osmanlı dövlətinin arxasında Ağqoyunlu dövlətini ona qarşı qaldırmaq. Bu siyasət getdi. Onun dalınca Səfəvilərlə bu siyasət getdi. Onun dalınca çalışdılar Nadir Şahla getsin. Yəni, beləliklə, mən istəyirəm bir qədər də burada tarixin addımlarını sürətli ataq. Və beləliklə, bir-birinin əli ilə, Avropadan yeridilən siyasətlə, deməli, Qaraqoyunlu dövləti aradan qaldırıldı. Ağqoyunlu dövləti aradan qaldırıldı. Sonra Səfəvi dövləti aradan qaldırıldı. Və zaman gəldi Birinci Dünya Müharibəsində sonuncu türk dövləti olan Osmanlı İmperiyasını aradan qaldırmaq siyasəti gündəmə gəldi. Yəni, və beləliklə də bu erməni məsələsi ortaya çıxdı. Yəni, bu tarixdir. Ona görə də, bax, bu tarixdə bizim dövlətçilik varisliyimizi unutmamalıyıq. Bu tarixi bizə ayrı cür təqdim ediblər. Bu bizim tariximizdir. Yaqub əlim, Şah İsmail Xətai, belə deyək, hələ Şah deyil, İsmail Səfəvi Bakıya yürüşə başlayanda canubdan, onun ətrafında çoxlu tayfalar var idi. Bəli. Əfşarlar, ustacılı tayfası, Şamlı, bəli, tayfalarla bağlı tarixdə çox ziddiyyətli məqamlar var. Gəlin indi o ziddiyyətli məqamları aradan qaldıraq. Şah İsmail Bakıya doğru hərəkət eləyir və onun ətrafında olan tayfalar kök baxımından hansı millətə, xalqa mənsub idilər əslində? Kəmran müəllim, Şah İsmailin ətrafındakı tayfaların hamısı həmən
Ağqoyunlu, Qaraqoyunlu, Elatını, o dövlətlərimizi formalaşdıran tayfalardır. Şamlı bizim tayfalarımız gedib, Hələb və Aralıq dənizi sahələrinə, Nəsimi havaya yerdən gedib oraları çıxmamışdı. O yerlərdə bizim təsirimiz vardı, bizim Aralıq dənizə çıxış yolumuz vardı, Qara dənizə çıxış yolumuz vardı. Və oradakı bizim Azərbaycan Türk elatları dini əlamətə görə Şah İsmail sufilik artıq 1501-ci ildə Şah İsmail taxta çıxanda o eyni zamanda imam titulunu qəbullədi və şiəlik oldu Səfəvilərin dövlət dini. Olduğu üçün şiəliyi qəbul eləyən tayfaların hamısı Hələbdən, Şamdan bura onun ətrafına gəldi. Şamlı, Rumlu hamısı onun ətrafına gəldi, onu müdafiə elədilər. Çünki artıq onlar yeni məzhəbi qəbulləmişdilər. Və onun içərisində bütün o Bayat elinin tayfaları hamısı orada idi. Zülqədər tayfası orada. Əfşarlar var idi orada. Hamısı bizim Azərbaycan elatlarıdır. Onlar ancaq dini əlamətə görə artıq bir-birindən məzhəb əlamətinə görə bir-birindən ayrı düşmüşlər. Bax bu yerdə siz bu sualı çox yerində qoydunuz. Bizim Səfəvi tarixinə düzgün olmayan, doğru olmayan münasibət var. 1500-cü ilə biz gəlib çıxırıq. 1501 təxminən. 1501-ci ildə və onu deyim ki, qərb alimlərinin də bir çoxu artıq Şah İsmailin hakimiyyətə gəlməsi ilə İran deyilən ölkənin tarixində təzə bir tarixin başlandığını qeyd edirlər. Qızılbaşların, onlar qırmızı papaqların deyirlər. Qızılbaşların Şah İsmailin 1501-ci ildə Təbrizdə imam titulu və şah titulunu qəbul etməsi ilə İslam Türk tarixində yeni dövr başlayır. Bu yeni dövr İslam Türk tarixində Tührüyün hakimiyyət dövrüdür. Və o mənada bu dövrün böyük əhəmiyyəti var ki, siz bilirsiniz 1071-ci ildə artıq İslamı xilafəti demək olar ki, aradan götürmək Bizans İmperiyası 400 minə qədər qoşundan irəlilədi. Abbasilər xilafətində. İrəlilədi. Məlazgirt bizim Azərbaycan Cənub-Şərqi Anadoluda və artıq xilafətin çökməyi göz qarşısında idi. Və necə oldu xilafət çökmədi? Onda Alparslan kimi böyük Türk sərkərdəsi 60-70 minlik qoşundan 400 mindən ibarət minlik deməli bu Roman Diyagenin hərbi qüvvələrini darmadağın elədi. Və bundan da xilafət xilas oldu. Bax, Kamran, bundan sonra bizim Türk tarixində İslamın bütün tarixi Türkün əlindədir. Türkün qılıncı olmasa, onun qüdrəti olmasa, Osmanlı İmperiyası kimi birisi imperiya olmasa, bayaqdan dağıdılardı. Amma bir şey də var, o da ondan ibarətdir ki, artıq bu dövrdə bu xilafətə sahib çıxmaq üçün, xəlifə tituluna İslamda sahib çıxmaqdan ötürü, Türk hökmdarları arasında rəqabət də başlayır. Bax, Əmir Teymur ona çalışdı, eləyə bilmədi. Uzun Həsən ona çalışdı, eləyə bilmədi. Şah İsmail də Osmanlılara qarşı, hətta öz kökünü, tarixini siyasi cəhətdən xəlifə Əliyə, Həzrət Əliyə bağlamaqla o da sübut eləmək istəyir ki, əslində xəlifəlik bizə düşür. Yəni, dini bir məsələ çıxdı ortaya. Məsələn, dil parçalanmaq. Belə olanda Osmanlılar da sünniliyi müdafiə edilər və beləliklə, Türk dünyasına ağır parçalanma düşdü. Bax, Səfəvi dövlətinin tarixində bu məqamı xüsus vurgulamaq istəyirəm mən. Bu məqam xüsus əhəmiyyətə malikdir. Yaqub müəllim, təşəkkür edirik və biz növbəti verilişimizdə Azərbaycan Səfəvilər Dövləti mövzusunu davam etdirəcəyik. Real TV-də tarixi Yaqub Mahmudov danışır. Salamat qalın.